Toy düğünler görecek bu yurdun evladı. Tabii ki biz arzusunda olduğumuz galebeye sahip olduk. Azerbaycan ordusunun, Azerbaycan yiğitlerinin ve galip serkerdemizin sayesinde. Akşamınız hayır olsun. Hoş gördük her birinizi. Yetti canlıya bakırsınız ve yeni hafteniz uğurlu olsun. Ruzlu, bereketli olsun. En vacib, önemlisi sağlıklı olsun. Aziz tamaşaçılarımız, bugün de çok değerli konaklarımızla karşınızdayız. Galebe sevincimizi bölüşürük. Ve tabii ki az önce söylediğim gibi başta Azerbaycan'ın müzeffer ordusu, İgid oğulları, əskərləri olmaqla Cənab Ali Başkomandanımıza sonsuz teşekkürlerimizi her gün, her saat, her dəqiqə, her saniye bildiren bir xalqıq. Çünkü bu gücümüzü, bu birliğimizi məhz qalib sərkərdəmizin sayesinde təqdim etdik bütün dünyaya. Bütün dünya da Azerbaycan'ın gücünü gördü. Bugün qələbə sevincini bizimle bölüşen değerli sənət adamları var. Nazim Pişyari, çok sevimli müğannimiz bizimle beraberdi. Hoş gelmişsiniz Nazim Məlim. Ve Aygün Şükürova, hoş gelmişsiniz. Değerli güzel hanım müğannimiz yeni ifasını səslendirdi, haqqında danışacağıq. Eyni zamanda bədiyyatçı, şair, prezident təqayüşçüsü və tərəqqi medallı Namiq Məna bizimle beraberdi. Axşamınız xeyir, hoş gelmişsiniz. İlk ifanı Aygün hanımdan dinledik və xeyli müddətdən sonra derdim ki, ilk dəfə qonağımızdı Aygün. İlk dəfə qonağımızdı. Bu da nə gözəl vaxta təsadüf edir ki, qələbə sevincini Aygün Şükürova bizimle bölüşəcək. Və mən istəyirəm ki, elə Aygünlə başlayaq söhbətimizə, bir də yeni mahnıdan da məlumat alaq. Hoş gəlmisiniz. Hoş gününüzə gələk. Çox sağ olun. Təşəkkür edirəm. Sizlər və efir karşısında bizi izleyen tamaşaçılar salamlayıram. Dəfələrlə mən dəvət eləyirdiniz verilişə. Bilirsiniz, gözləyirdim qələbəni, gözləyirdim özel gün deyəndə, yani içimden gelmirdi ifa eləmək mahnı o ərəfələrdə. Yani döyüşlər gedirdi, yani itkilərimiz olurdu, nə bilim, yani ürəyimdən gəlmirdi. Yani mahnım da hələ hazır deyildi. Ve bugünə təsadüf etdi, çok sağ olun. Mahnının musiqisi Rabil Səfərliyə aiddir, sözleri Kənan Əmimə. Yani bu Kənanın belə şeirləri çoxdur vətən haqqında, qələbə haqqında, şəhidlərimiz haqqında. Yazar əyləşib burada indi Kənanın sözləridir. Qardaşımızdır, dostumuz, salamdır. Ve aranjmanı da Rabil eləyib. Çox təşəkkür edirəm. Zəngilanın alındığı günü mənim yadıma gəlir. Bayrağımız ki Zəngilanda asıldı. Mahnın sözlərində bir iki bəzi şeylər var idi ki, o Zəngilan sözü şəhəri yox idi orada. Rabil deyir ki, mahnın elə oxuyurdu, bu sözləri oxurdu. Deyir ki, eşitdim ki Zəngilan, deyir orada elə o andaca o Zəngilanı, o başqa şəhəri o silib orada bir Zəngilan adını qeyd edib. Nəsə var imişdi o sözlərdə. Yəni belə olur, mahnı belə yaranır, musiqi belə yaranır. Musiqi sözlər də belə yaranır. Bir anın içində elə insanın beynindən, qəlbindən o qədər şeylər keçir və o qələmə alırsan onu anındaca. Və belə, yəni çox müğənnilərimiz oxuyublar, vətənpərvər musiqilər, sağ olsunlar, var olsunlar. Bəli, bu günlərdə böyük dəstək aldıq sənət adamlarından da. Zaten işləri budur və bununla da hər kəs öz dəstəyini göstərir hər sahədə olan insanlar. Peşəkarlıq budur, işini sevmək, sənətini sevmək və vətənə layiqli bir insan olmaq da elə gözəl iş təqdim etməkdən gəlir. Hər kəs öz yerində işini layiqincə görərsə, bu da vətənə bir dəstəkdir. Nazim Hanım, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Sizi də dinləyək. Axşamınız xeyir olsun, salamlayıram həmkarlarımızı, sizləri, ATV ailəsini və bizi izləyən tamaşaçıları salamlayıram. Təbrik eləmək istəyirəm, mən də öz adımdan hər birimizi qələbə bayramı münasibəti ilə, inşallah tezliklə hərbi parad keçiriləcək paytaxtımızda və biz Ali Başkomandanımızın müraciətini dinləyəcək o paradda və təbiidir ki, hamı kimi mən də ailəmlə birlikdə böyük bir fəxarət hissi ilə yaşayırıq bugünkü günləri və demək istəyirəm ki, mən bu müharibə başlayanda, ümumiyyətlə bu Qarabağ məsələsi başlayanda mənim 21 yaşım var idi. Üstündən 30 il keçib, günləri mənim 51 yaşım var. Yəni sözümü ona gətirmək istəyirəm ki, bu 30 ildə çoxlarının vəd verdiyi, amma bacarmadığı işi bugünkü gündə bizim ölkə rəhbərimiz gördü və sübut elədi ki, həqiqətən də Azərbaycan xalqı çox müdrik xalq olmaqla bahəm, həm də birləşməyi bacarır. Bəli. Bir olmağı bacarır, yumruğu bir yerdə vurmağı bacarır və onun da əyanı, sübutu, bax, bugünkü bizim zəfərimizin nəticəsidir.
Bəli. Çox təşəkkür edirik. Gözəl söylədiniz. Bəli, lazım gələrsə biz hər meydanda gücümüzü göstərə bilərik və bugünkü qələbəmiz də bütün dünyaya bəyandı. Hər kəsin belə deyək də dünyanın belə gündəlik mövzuları arasında Azərbaycanın bu qələbəsindən danışılırsa, hələ illər sonra mən deyərdim ki, əsrlərlə də danışılacaq. Çünki 44 gün içində Azərbaycan xalqı həqiqətən də qadınlı, kişili, körpəli, yaşlı nəsil hamı bir oldu, hamı bir yumruq oldu və Cənab Ali Başkomandanımız da bu yumruğu dəmir yumruq adlandırdı. Kimsə bu dəmir yumruğu yıxa bilməz artıq və böyük bir vahimə yaratdı bu dəmir yumruq əhatəsində. Çox təşəkkür edirik və bizim şair bədiyyəçimizi dinləyək. Namiq müəllim bizim tez-tez qonağımız olur, hər zaman da özəl təqdimatları ilə gəlir. Necəsiz Namiq müəllim? Qələbədən sonra sizinlə iki dəfə görüşürük. Çox sağ olun Vüsalə xanım, təşəkkürümü bildirirəm dəvətinizə, diqqətinizə görə. 7 canlının çox sayılı tamaşaçılarını salamlayıram, geniş auditoriyasını salamlayıram. O cümlədən sizin peşəkar komandanızı, ansambli salamlayıram, həmkarlarımı salamlayıram. Mən hər zaman vurğulayıram, şəhidlərimiz Tanrı dərgahında ən ali məqama ucalmışlardır. Onların valideynləri qarşısında baş əyirəm, ehtiramı bildirirəm. Qarabağ qazilərini salamlayıram, bizim əskərlərimiz var ki, onlar torpaqlarımızın bütövlüyü uğrunda zədələr alıblar ki, onlara şəfa diləyirəm Allahdan. Amin, inşallah. Doğrudan da elə bir təsirli anlar yaşadıq ki, bu 44 günün içərisində. Mən dünənlərdə sosial şəbəkələrdə baxıram, mən bilirsiniz ki, əslən Qubadlı rayonlarım, Qubadlının görüntülərinə baxıram, kəndlərə baxıram. İnandırım sizi ki, o qədər təsirli anlar keçiririk ki, bu 30 ildə Azərbaycan hər sahədə yüksək inkişafa qədəm qoydu, yüksək inkişaf dövrünü yaşadı və ordumuzda hər zaman bunu mən özümə borc bilirəm ki, söyləyim, bugünkü ordumuzda gedən yüksək inkişaf zamanında Ulu Öndərimizin, Əbədi Yaşar Prezidentimiz Heydər Əliyevin çəkdiyi böyük zəhmətin bəhrəsidir və onun siyasi kursunun layiqli davamçısı möhtərəm cənab Prezidentimizin çəkdiyi böyük zəhmətdir, böyük diqqətdir ki, bu müasir ordumuzla biz fəxr edirik. Zamanında Cəmşid Naxçıvanski adına açılan hərbi liseylərimiz, Heydər Əliyev adına ali məktəblərimizin orada təhsil alan hərbiçilərimiz bugün onların sayəsində, əskərlərimizin sayəsində təbii ki, başda möhtərəm cənab prezidentimiz olmaqla biz bu qələbəni əldə elədik. Bu 30 illik həsrətə son qoyduq. Mənim uşaqlığım o məkanlarda, o yerlərdə keçirdi ki, bildiyiniz kimi Qubadlıda iki böyük çay var idi, Bərküşat çayı, Həkəri çayı. İndi o yenidən öz sahiblərinə qovuşdu. İnandırım sizi ki, qısa zaman kəsində o torpaqlar laləzara çevriləcək. İndi İnşallah. Elə vəziyyətə salıblar oranı. Çünki özlərininki deyil daxı ki, onun qədrini bilədir. Amma biz onu həm bir tərəfdən sevinc gözyaşı ilə, həm bir tərəfdən kədər və 30 illik həsrətin gözyaşı ilə o torpaqları görəndə sevinirik, o hissləri keçirdirik. Valla şücayətli ordumuzun, əskərlərimizin, sizin də televiziyadan baxırıq göstərdikləri şücayətə, bu inandırım sizi ki, insan xəyalına sığışmayan bir məharətdir, cəsarətdir. Bu, bəzən yuxudaymış kimi hissedir. Bəli, hərbiçilərimizin bu qədər böyük vətənpərvərlik hissləri. Çünki əskərlərimizin böyük inamı var bizim cənab prezidentimizə ki, ona görə bu səylə, bu böyük cəsarətlə, onlar döyüşlər apardılar. Yəni, Şuşanın alınması, yəni bilirsiniz, bunlar zaman-zaman bunlardan filmlər çəkiləcək, zaman-zaman bunlardan əsərlər yazılacaq. İnşallah. Ona görə bir daha da rəşadətli ordumuzu salamıram buradan. Çox təşəkkür edirik. Bir daha xoş gəldiniz. Sevgiden sen korkursan eybi yok. Ben severim ikimizin yerine. Bu eşk için bir gün dara çekseler, ben giderim ikimizin yerine. Minazar sensiz tükenmez.
her günü unutmuşam yaşı yaman sevgini bu sevginin dağlardan derdini ben çekerim ikimizi yerine. Senin için Tanrı yazar şeyle dudakların incimesi değilim ben öperim ikimizin yerine min azap sensiz geçen her günü unutmuşam ya yaman her günü bu sevginin dağlardan derdini ben çekerim ikimizi son açılan gülüm sen süzüp kara gözlerime gülüm sen bu sevginin sonu eğer ölümse sensiz geçen her günü unutmuşam yakşı yaman her günü bol sevgini dağlardan derdini ben çekerim ikimizin yerine. Çox təşəkkür edirik, Nazim müəllim. Bu mahnını mən niyə bu günləri bu verilişdə istədim oxuyum. Sözləri Nüsrət Kəsəməlinindir, musiqisi Sevinc Qasımovanın. Bilirsiniz, o qədər bizim cavan şəhid qardaşlarımız şəhid dizil və sinə çatdılar və bəzi elə şəhidlərimiz oldu ki, onların həyat yoldaşları, bacıları, anaları, nişanlıları, sevgililəri, sözlüləri, gözü yolda qaldı və mən sevərəm ikimizin yerinə, mən ölərəm ikimizin yerinə, mən gedərəm ikimizin yerinə. Ona görə düşündüm ki, elə bugünkü gündə bu mahnının da öz yeri olacaq. Yəni, həmən bax, o insanlara bu mahnını ithaf edeyim. Çox təşəkkür edirik. Çox gözəl söylədiniz və bu mahnılar sizin üçündür. Əvəzin, bu romantika, bu sevgi mahnıları sanki sizin üçün yazılır həqiqətən. Çox möhtəşəm edirik. Əvəz Muradov bu mahnının aranjmanını da edib və İntizar dostumuzdakı Şadan qrupunun bilirsiniz rəhbəri. O da gitara da ifa edir. Təşəkkür edirəm hər ikisini. Bilinir peşəkarların işi və Nazim Pişəridən çox möhtəşəm bir ifa aldıq. Mən istəyirəm ki, hal-hazırda sizə çox dəyərli bir qazimizi təqdim edim. Zaten hər biri bizim üçün gözümüzün üstündə, başımızın üstündə tutacağımız insanlardır. 44 gün ərzində şərəf tariximizə öz adını yazdıran daha bir qəhrəmanımız. Qazim Eminov Rahib sevgisini verdi vətənə və döyüş yolunu çox böyük şücaətlə, çox böyük həvəslə və qürurla bizə danışdı. Könülün sujetini izləyək.
44 günlük müharibə bizim üçün yenilməzlik şərəf tariximizin bir növrəsi oldu. Bu müharibədə döyüşən hər bir əskərin bir amalı olub, ölümün gözünə dik baxaraq vətəni azad etmək. Qaradağ rayonu Qobustan qəsəbəsində yaşayan rahib də həqiqi hərbi xidmətini başa vurmasına baxmayaraq, könüllü olaraq vətən müdafiəsinə yollanıb. Qələbə qazanmadan geri dönmək fikrində olmayan rahib Füzulinin Horadizin azad olunmasında yaxından iştirak edib. Səfərbərliyə verdim sənədlərimi. 9-cu ayda səfərbərliyə elan olunanda mənə zəng gəldi. Mən də işə gedirdim, yolda idim. Gəldim buradan, fiskanı aldım. Alan kimi getdim ora. Evə demədim ki, ancaq işdən qayıtmışam. 30-a apardılar bizi. Füzuliyə getdik. Horadigah kəndindən girdik biz. Getdik qabağa, erməni hərbi hissəsi var idi o. Onu aldıq. Hadrutda girdik, Hadrutda 1-2 gün orada olduq, vuruşduq. Mərd kimi vuruşurdular uşaqlar, Allah canlarını sağ eləsin. Yaralı qoymurdular yerdə. Hadrutda keçdik, ondan sonra 9 dənə kənd aldıq. Bizə əmir gəldi ki, bölü komandiri dedi ki, Qubadlıya gedəcəyik də biz yana. Yolda elə, arxaya biz qalmışdıq. Minamiyot atdılar, yanımıza düşdü. Yaralandıq, pis yaralıydıq. Sağ olsun yine əsgərlərimiz bizi atmadılar yerdə. Sərxoş Hüseymur var idi. O Allah rəhmət eləsin yerin cənnəti. O şəhid olanda tök tabor ağlayırdı yani. 3000 əsgər hamısı ağlayırdı. Döyüş zamanı yanında partlayan minna qazimizin görmə qabiliyyətinə zərər vursa da rahib 15-dən çox erməni əsgərini öldürüb. 13 dənəsini vurdum orada. Elə kəndlərdə də bir 6 dənəsini vurmuşdum. Orada bir his var idi ki, qələbə. Mümkündürdü. Qələbəsiz orada ölümü idi yani. Başqa yolu yox idi. Ya ölməli idi, ya da qələbə qazanmalı idi. Şükür Allahın qismətinə. Min apartladı, mənə çıxartdılar. Apardılar Füzulidə bir elə bir ki, xəstəxana idi da orada. Müayinə elədilər, qolumu tikdilər, boğazımı tikdilər, qıçımı tikdilər. Gözümə də dərman tökdülər, əli vura bilmirdilər. Göndərdilər orada hospital var. Ora. Orada bir gün qaldım. Gözümə operasiya 3 gündən sonra apardılar ki, dəqiq bilinsin də, gözüm torpaq idi, qan idi. Dərman tökdülər, torpaq çıxandan sonra qanı zadı təmizlədilər, ondan sonra 2-3 gündən sonra apardılar özəl xəstəxanaya. İndi şükür, Allaha şükür, qurbanım torpağıma, torpaqdan şirin şey var. Ana hissiyatı çox güclü olur deyirlər. İş adıyla cəbhəyə yollanan, oğlunun yaralamasından bir xəbər olan ana yuxusunu yaman qarışdırıbmış. Mənim özümə zəng gəldi ki, sizin oğlunuzu müharibəyə. Mən də elə oğluma zəng elədim ki, məsələn, çağırırlar oğlum. Dedim ki, bugün qal, sabah gedirsən, dedi, yox. Bugün deyiblərsə, elə mən bugün də getməliyəm. Mən getməliyəm ki, vətənimi qurmaq üçün. Şu könüllü yazdırmışam, günü sabah gedirəm. Elə də çıxdı, getdi. Hər gün demək olar ki, oğlum mən əlaqə yaradırdım. Ayın 12-si günü, oğlumun əlaqə, 12-13-ü, oğlumun əlaqə yarada bilmədim. Çox narahat idim. Sən necə xəbər çıxıbmış ki, uşağım yaralanıb, ancaq məndən gizləmişlər. O gecəsi mən yata bilmədim. Məndən gizlin qardaşı ilə əmrisi oğlu gediblər maraqlanmağa. Durdum sabah-sabah işə getməyə, qaynım qızı dedi ki, işə getmə, bəs rahib yaralanır. O gün çox hiss getirdim, həddindən artıq. Düşdüm yolun ağına ki, mən gedəcəm bayankamata oğlumun yerini bilmək üçün. Az geçmişlər odan ki, oğlum zəng vurdu ki, ana, rahat olma, mən sağam. Ayağım bırxılıb yıxılmışam, da demədi ki, yaralanmışam. O gün mən nələr keçdim, bir Allah bilir. Allah heç bir anıya belə bir hiss yaşadım. Min şükür. Bugünkü günümə min şükür ki, Allaha şükür oğlum yaşayır. O dəqiqə tez qardaşım yadıma düşdü. Mən o dəqiqə uşağım bu cür olanda, mən o dəqiqə Allaha bir onuş. Ondan istədim ki, ay Allah sənə qurban olum. Bir gözü yox olsun, bir qıçı yox olsun, bir qolu yox olsun, amma canı sağ olsun. Min şükür, Allahımdan razıyam. Bu hissi bir də mənə yaşatmadı. Allaha min şükür ki, oğlum yanımda. Min şükür ki, vətənimiz alındı. Bugün tarix yazanlardır. Şəhidlərimiz, qazilərimiz, əskərlərimiz. Onların üzərimizdə ödəyə bilməyəcəyimiz haqqları var. Haqqınızı halal edin, vətən oğulları.
Qazimizin və onun çox dəyərli, gözəl xanım anasının qarşısında baş əyirik. Haqqınızı halal edin bizə, əziz ana, həmçinin bütün şəhid analarımız, bütün qazi analarımızın, atalarımızın, xanımlarının və bəzən dil tutulur, söz tapmaq mümkün olmur, bəzən fikirlərini ifadə etməyə, doğru düzgün, kimisə qırmadan, kimisə incitmədən çatdırmağa belə çətinlik çəkir insan. Amma bəzən də gözünü yumub açırsan və görürsən ki, ancaq anadan başqa heç kim halına yanmır. Ən dəyərli varlıq ana olur yanında, baş ucunda, hər halıyla övladını qəbul edən analara eşq olsun. Analarımızı Allah qorusun. Ağ bir çəkli analarımız, ağsaqqallı atalarımız, Allah da Allah sizə uzun ömür versin. Qazi balalarınızın, şəhid balalarınızın balalarını boyudub, böyüdüb boya başa çatdırasınız və o ürəyinizin sevincini, sevgisini onlardan alasınız inşallah. Çox təşəkkür edirik qazimiz Rahib bəyə. Və hal-hazırda sizə görüntülər təqdim edəcəyik. Müdafiə Nazirliyinin bizə təqdim etdiyi görüntülər Kəlbəcər rayonunun Zülfüqarlı kəndindən olacaq. Bu kənddən olan tamaşaçılarımızı, keçmiş qaçqın köçkünlərimizi ekran qarşısına dəvət edirik. Bilirəm ki, hal-hazırda ürəklərinizin döyüntüsü artacaq. Həqiqətən də bir balaca o həyəcan hissləri də yaşana bilər. Çünki bu görüntülər yeni təqdim olunur Kəlbəcər rayonunun Zülfüqarlı kəndindən. Baxın, bu da Azərbaycanın dəyərli kəndləri, rayonları, hansı ki, başda Cənab Ali Baş Komandanımız olmaqla, onun vur əmri ilə Azərbaycan ordusunun azad etdiyi canımız, torpağımız, minlərlə uğrunda canlar qurban gedən Azərbaycan torpağı hal-hazırda Kəlbəcəri izləyirik. Artıq qış gəlib deyə torpaqlarımıza qar yağır və hər zaman qar görəndə sevinirəm. Sanki ürəyimə bir sakitlik gəlir ki, o muzdarların izi silinir torpaqlarımızdan. Qar deyirlər bütün çirkinlikləri, bütün mikroblar, virusları yuyub aparacaq. İnşallah ki, onların izini, tozunu yuyub aparsın torpağımızdan. Görürsünüz artıq Kəlbəcərə qar yağıb və dağıdılmış məzar daşlarını görürsünüz. Artıq bu görüntüləri öyrəşmişik, nə qədər bizi incitsə, nə qədər ağır verici olsa da, amma biz öyrəşmişik bu görüntülərə. Çünki düşmənimiz o qədər şərəfsiz, o qədər qürursuz, o qədər vəhşi, o qədər vandaldır ki, hər halda bu görüntülər bizim illərlə gördüyümüz görüntülərdir. Biz davam edirik. Mən istəyirəm Namiq müəllimlə söhbətimizə davam edim. Namiq müəllim, birinci blokumuzun sonunda mahnı ifa etdiniz və Qubadlıya gəlirik dediniz. İnşallah ki, hər şey abadlaşsın, gözəlləşsin. Gedəcəyik, bizə də bir qonaqlıq sözünüz var Qubadlıda ki, evinizə dəvət eləyəcəksiniz inşallah. Böyük məmnuniyyətlə. Mən buradan əsgərlərimizi salamlayıram. Hal-hazırda su qovuşanından, görandan baxırlar. Orada Namiq qardaşım var. Bilirəm ki, əsgərlər yığışıb izləyir sizin proqramı. Bəli, bizə elə çəkib göndərirlər də hətta. Salamlayırıq hər bir, Allah qorusun. Telefonla danışırıq. Biri həvəskardır, xiridardır bizim sənətindir. Namiq qardaşım, siz fəxrimizsiniz. Deyirəm ki, bu günləri hər bir sənət adamı da, hər bir Azərbaycan vətəndaşı da yalnız sizlərlə fəxr edir. Bəli, siz Rəşadətli ordumuzla, əsgərlərimizlə fəxr edir. Mən Rahib qardaşımıza şəfa diləyirəm, onun anasının göz yaşları qarşısında baş əyirəm. Yəni, cəmiyyətə yararlı övladı yetirmək valideyn üçün əlimdə xoşbəxtlikdir. Elə bir cəsarətli övladı yetirmək, göründə onun valideynləri necə qeyrətli, cəsarətli, şücayətli insanlardır ki, cəmiyyətimizə elə bir övlad bəxş eləyib. Allah can sağlığı versin o anamıza. Kəlbəcər göstərirsən, görürsünüz ki, Salih xanım cənnətdir də. Allah sücayəti rəhmət eləsin. Mənəm də bilirsiniz ki, 4 rayon üzrə Yazıçılar Birliyinin rəhbəriyəm, sədriyəm, belə deyək. Görün, torpaq həsrətinə sücayət köçdü, torpaq həsrətinə Bəhmən vətən oğlu. Başda təbii ki, Dədə Şəmşir olmaqla, Məmməd Aslan olmaqla. Məhəbbət Kazımoğlu. Məhəbbət Kazımoğlu açından və bizim Qubadlımız da vətən müharibəsində 9 şəhid verdi, yaralılarımız var onlara. Allahdan şəfa diləyirik yaralılarımızda, yaralılarımıza 9 şəhidimiz var ki, onların ruhu qarşısında baş əyirik. O cümlədən onların içərisində mənim yaxın dostum, qardaşım, milli qəhrəmanımız Şükür Həmidovun ruhu qarşısında baş əyirəm. Allah rəhmət eləsin, biz də
ruhu qarşısında, şəhadəti qarşısında baş əyirik. Xatırladım ki, əskərlərimizin məhz bizim üçün hazırladığı o möhtəşəm videonu mən irəliyən dəqiqələrdə sizə təqdim edəcəm. Mütləq diqqətiniz bizdə olsun, çünki bu eksklüziv bir videodur. Yazan sərkərdə Allah səni qorusun Getdiyin hər səngərdə qələbə sənlə olsun Tarix yazan sərkərdə Allah səni qorusun Getdiyin hər səngərdə qələbə sənlə olsun Yaraşır sənə adın bizi də ilhamlandı Vaxtı çatıb cihadın düşməni alovlandı Yaraşır sənə adın bizi də ilhamlandı Vaxtı çatıb cihadın düşməni alovlandı Şəhidlərin sayı artı, bu qəm deyil şərəfdir Qələbə ana çatır, bu yol haqqa tərəfdir Şəhidlərin sayı artır, bu qəm deyil şərəfdir Qələbə ana çatır, bu yol haqqa tərəfdir Yaraşır sənə adın, bizi də ilhamlandı Vaxtı çatıb cihadın, düşməni alovlandı Yaraşır sənə adın, bizi də ilhamlandı Vaxtı çatıb cihadın, düşməni alovlandı Sən bizim komandan, əmrinə müntəzirik Sənindəyik biz hər an, sənlə düşmən əzirik Sənsən bizim komandan, əmrinə müntəzirik Sənindəyik biz hər an, sənlə düşmən əzirik Yaraşır sənə adın, bizi də ilhamlandı Vaxtı çatıb cihadın Düşməni alovlandı Yaraşır sənə adın Bizi də ilhamlandı Vaxtı çatıb cihadın Düşməni alovlandı İlhamlandırdın türkü Oyattın sən bozqurdu Qaçır hiləgər türkü Azad edirsən yurdu İlhamlandırdın türkü Oyattın sən bozqurdu, kaçır hiləgər türkü, azad edirsən yurdu. Yaraşır sənə adın, bizi də ilhamlandı, vaxtı çatır cihadın, düşməni alovlandı. Yaraşır sənə adın, bizi də ilhamlandı, vaxtı çatır cihadın, düşməni alovlandı. Təşəkkür edirik, Nazim Pişiyərini dinlədik. Elşən dostumuzun və mahnısıdır, sözləridir. Və o da belə ön cəhbədə də insanlar öz işlərini görməlidir. Yəni, bəstəkarlarımız, aranjumançılarımız, müğənnilərimiz, musiqiçilərimiz. Şairlərimiz. Və biz də, bax belə, şairlərimiz, bəli. Biz də o cümlədən, bu Elşən dostumuzla ilə o cümlədən, bax bu bir neçə vətənpərvər mahnılar yazdı. Onlardan biri də mənim payıma düşdü və çox şərəf duydum ki, mən də vətənimizlə bağlı bax belə bir mahnı ifa edirəm. Təşəkkür edirik, Nazim əm. Çox minnətdarıq. Və mən istəyirəm ki, söhbətimizə davam edək biz Aygün xanımla. Çünki Aygün xanımın da yeni mahnıydı, bayaq ifa etdiyimiz mahnı da. Burada bu mahnının da yaranmasından və səbəbkarlarından danışaq bir balaca. Danışaq, bəli. Kəmalə Məhərrəmli musiqisi və sözləri aiddir. Çox sağ olun Kəmalə xanım. Kəmalə xanım əslində müəllimədir. Gözəl anadır, bəstəkardır. Onun yəni bir çox müğənnilər ifa ediblər onun mahnılarını və təqdim eləyəndə mənə doğrudan da qulaq asım sözləri, ən çox sözləri açılıbdır Laçın yolu yəni bunlar siz nə bilim, çox sevdim mahnının sözlərini və mən bu mahnını bizim əskərlərimizə itaf eləyirəm və mən də demək istəyirəm ki o şəhidlərimiz ki var biz bugün yaşamağımızın səbəbkarı onlardır
Allah rəhmət eləsin. Analara, bacılara səbir diləyirəm. Bizim də qohumlardan, dostlardan, tanışlardan şəhid olanlar var. Elə bir zirvədir ki, onu Allah hər kəsə nəsib etmir. Yəni, ay analar, sizin övladlarınız elə bir zirvədədir ki, yəni, nə bilim, o bəzi qazilərimiz var ki, onlara Allah can sağlığı versin. Onlar bilirsiniz nə deyir? Deyirlər ki, bəs biz niyə şəhid olmadıq? Biz niyə deyir şəhid? Niyə bizə qismət olmadı deyirlər? Amma biz də, mən üzümü tutub deyirəm ki, siz də o zirvədəsiniz, əziz qazilərimiz. Siz də eynən həmin zirvədəsiniz. Allah sizə can sağlığı versin. Tezliklə, inşallah o yaralarınız şəfa tapsın. Biz Azərbaycan oğulları ilə fəxr eləyirik və Allah hər birinə ömür versin. Çox sağ olun, Müsahilə xanım. İnşallah, çox təşəkkür edirik. Və bayağıdan haqqında danışdığım görüntülər indi ekranlarımıza gələcək. Əsgərlərimizin bizə özəl, eksklüziv bir payı var, belə deyim. Bərabər izləyək, oradan sizdən nə gəlsə gözümüz üstədir. Canla, başla, sevinərək, şərəflə, qürurla təqdim edirik. Çox təşəkkür edirik. Canımızla bağlıyıq bu torpağa bu yelə sıralanıb dağ kimi gəlin verək ələ ələ canımızla bağlıyıq bu torpağa bu yelə sıralanıb dağ kimi gəlin verək ələ ələ gəl bacım gəl qardaşım Bir olaq yumruq olaq, sinəsi dağlanmasın, bölünməsin bu torpaq. Gəl bacım, gəl qardaşım, bir olaq yumruq olaq, sinəsi dağlanmasın, bölünməsin bu torpaq. Yaşa, yaşa, yaşa mənim xalqım, yaşa. Yaşa, yaşa Azərbaycan. Yenə də Qubatlıdan, qarlı havadan sizlərə salamlar. Xüsusən burdan ATV kanalına, ATV kanalının rəhbərliyinə, xüsusən Vüsalə xanıma qucaq dolusu salamlar göndəririk. Hər zaman bizim belə çəkilişlərimizi işıqlandırır, bizi xalqımızla görüşdürür. Öpürəm hər birinizi. Var olun, yaşasın Azərbaycan. Biz də təbrik edirik xalqımızı bu gözəl gün münasibəti ilə. Var olsun xalqımız, Allah sizi var eləsin. Öpürük, çox sağ olun. Çox sağ olun. Çox-çox təşəkkür edirik əsgər qardaşlarımıza. Allah sizə yar olsun, Allah sizi qorusun. Hər birinizi inşallah ki, sağ-salamat gözləyirik və... Haqqınıza halal edin bizə, bax o soyuqda, qarda, amma vətən torpağı və vətənə qovuşmaq insanı istidir ruhən, mənən, daxilən insana bir istilik verir, bir ruh verir. Allah-u Teala'ya əmanət olun hər biriniz, çox təşəkkür edirik. Və hal-hazırda görüntülər izləyəcək, vətən müharibəsindən qələbəyə həsr olmuş hərbi paradın hazırlığı gedir, bilirsiniz, bax bu hazırlıq prosesindən görüntülər ekranlarımıza gələcək, təqdim edək. Dekabrın 10-da keçiriləcək vətən müharibəsində qələbəyə həsr olunmuş hərbi parada hazırlıq məşqləri davam edir. Azadlıq meydanında keçiriləcək hərbi paradda 3000 nəfərdən artıq şəxsi heyət iştirak edəcək. 150-ədək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika. Raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdiriləcək. Paradda həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi, düşməndən ələ keçirdiyi
hərbi qənimətlərin də bir qismi nümayiş olunacaq. İnşallah ki, bir neçə gün sonra hər birimiz çox böyük qürurla paradı izləyəcək, hərbi paradımız çox möhtəşəm olacaq, bütün dünyaya səs salacaq və artıq görürsünüz ki, hərbiçilərimiz də hazırlığı davam edir. İnanın ki, doğrudan da bu o qədər belə həyəcanlıdır ki, o günü səbirsizliklə gözləyirik ki, kaş ki, tez görək və hər şey yolunda geçsin, hər şey gözəl davam etsin. Zaten biz bundan öncə də Silahlı Qüvvələr günündə də Cənab Ali Başkomandanımızın rəhbərliyi ilə bizim silahlı qüvvələri, bizim hərbiçilərimizi, texnikamızı təqdim edəndə bütün dünya belə deyək də biraz silkələnmişdi. Elə təqdim edirdi. Bəli, onda təqdim edirik, amma indi qələbə eşqi ilə təqdim olunur və xatırladım ki, düşməndən götürülən qənimətlərin də bir hissəsi mütləq təqdim olunacaq hərbi paradımızda. Uğurlar arzulayırıq bütün heyətə və mən istəyirəm ki, bizim dəyərli sənət adamlarına təşəkkürümü bildirim. Hər biriniz öz yeni işlərinizlə, yeni töhfələrinizlə, belə deyək də, əskərlərimizə, Azərbaycan ordusunu qoruyan igidlərimizə çox böyük töhfələr verirsiniz. Öz üzərinizdə çalışırsınız ki, onları da sevindirəsiniz. Bu, hər birimizin borcudur, hər kəsin öz işində borcudur. Amma hər zaman proqramımızda yeni mahnılarla, ekskluzivlərlə gələn qonaqlarımıza da bir özəl təşəkkürümüz olur. Çox minnətdarımızı bildiririk. Sonda Namiq mənadan bir bədahətə dinləyəcəyik bədiyəni və mən sizinlə sağollaşmaq istəyirəm. Özünüzə yaxşı baxın, bilirsiniz ki, bugünlərdə sağlıq çox-çox önəmlidir. Sağlığınızı qoruyun ki, qələbə çalmış Azərbaycanımızın ən gözəl günlərini çiçəklənmiş Qarabağımızı bərabər gəzək inşallah. Görüşmək ümidilə. İnşallah. Əsgərlərimizi bir daha salamlayıram. Bu bədi həm elə onlara ithaf olur, bədahətən indi. Buyurun, dinləyirik sizi. Mənim ürəyimdir, mənim canımdır. Bir zaman bunu Şücaət yazır, ruhu şad olsun. Mənim ürəyimdir, mənim canımdır. Düşmən süngüsünə keçən Kəlbəcər. İndi ondan bundan qiymət gözləyir, aqili nadandan seçən Kəlbəcər. Şücaət, neyniyək, bu da bir baxdı. Darıxma, hər şeyi həll edən vaxtdır. Bir zaman gülə-gülə qayıdacaqdır. Bir zaman ağlayıb köçən Kəlbəcə. Vüsaləmiz efirdə dil-dil ötür. Mən də gərək vəsv edim sətir-sətir. Mən də gərək vəsv edim sətir-sətir. Hərbi paradımıza hazırlıq gedir. Hərbi paradımıza hazırlıq gedir. Vardı bizim rəşadətli ordumuz. Şir ürəkli cəsarətli ordumuz. Vardı bizim rəşadətli ordumuz. Şir ürəkli cəsarətli ordumuz. İndi böyükdür inam əskərlərə, mənim sözümdür ənam əskərlərə. Buradan göndərək salam əskərlərə, buradan göndərək salam əskərlərə. Fəxrimizdir şərafətli ordumuz, fəxrimizdir şərafətli ordumuz. Vardı bizim rəşadətli ordumuz, vardı bizim rəşadətli ordumuz. Şir ürəkli cəsarətli ordumuz, şir ürəkli cəsarətli ordumuz. Düşdü yadıma Qarabağın dağları, Sultan Bəyli qaçaq nəbli şahları. Azad etdi işğaldan torpaqları, azad etdi işğaldan torpaqları. Var olsun məharətli ordumuz, vardı bizim rəşadətli ordumuz, şir ürəkli cəsarətli ordumuz. Zəhər qatdı düşmənlərin aşına, həkk olundu tarixin yadlarına.
başına, hak dolanır ordumuzun başına. Pir kimidir kerametli ordumuz, pir kimidir kerametli ordumuz. Vardı bizim cesaretli ordumuz, şiri üreyli reşadetli ordumuz. Vətən sənə qurbandır canımız, sənsən bizim ürəyimiz, qanımız. Var olsun Ali baş komandanımız, bir də bizim şücayətli ordumuz, bir də bizim şücayətli ordumuz. Vardı bizim cəsarətli ordumuz, dünyadan köçənlərimiz yad olsun, dinləyənlər qəmlərdən azad olsun. Şəhidlərimizin ruhu şad olsun, Allahımıza əmanətdir ordumuz, Allahımıza əmanətdir ordumuz. Vardı bizim rəşadətli ordumuz, şir ürəkli, cəsarətli ordumuz, ordumuz.